Sizinlə tamamilə əks düşüncədə olan bir insanla ünsiyyət qurmağın dəyəri sizcə nədir? Məsələn, şeytana qulluq edən bir kəslə, ya da hər kim olursa olsun, bu cür şəxslərlə xoş yolla, mülayim tərzdə ünsiyyət yaradın. Bəlkə də Allah onlara hidayət nəsib edib doğru yola yönəldəcək. Əgər hətta Allah onları hidayət etməsə belə, bu onlarla Allah arasında olan bir işdir. Nümunə olaraq Musa peyğəmbərə baxın. Allah onu elə bir şəxsin yanına göndərdi ki, o şəxs insanlara "Ənə rabbukumul ə'lə", yəni sizin ən uca Rəbbiniz mənəm deyirdi. Həmin şəxs Firon idi. Qur'an-ı Kərimdə bu barədə belə deyilir. Firon istehza ilə belə demişdi: "Ey əyanlar, mən sizin üçün özümdən başqa bir ilah olduğunu bilmirəm." Yəni Firon özünü ilah olaraq elan etmişdi. Lakin Allah Teala Musa peyğəmbəri Fironun yanına göndərdikdə ona və qardaşı Haruna belə buyurmuşdu: "Onunla yumuşaq danışın. Bəlkə öyüd nəsihət qəbul etsin, yaxud Rəbbindən qorxsun. Odur ki, onunla mülayim tərzdə danışın." Allah o dövrdə yaşamış ən üstün dərəcəli bir insana, yəni Musa peyğəmbərə, həmin zamanda yaşamış ən aşağı dərəcəli şəxsin, yəni Fironun yanına getməyi əmr edir. Firon zalım biri idi, qatil idi, çoxlu insanlar öldürmüşdü. Bir çox fəlakətlər törətmişdi. Əgər Allah diləsəydi, ona əzab göndərə və istədiyi cəzanı dərhal verə bilərdi. Lakin Allah Firona uzun müddət möhlət verdi və Musaya "get onu öldür" demədi. Allah Musa peyğəmbərə Fironla gözəl, yumuşaq, nəzakətli şəkildə danış dedi. Musa peyğəmbər Fironla tam əks düşüncədə idi. Çünki Firon xalis bir kafir idi və özünü ilah hesab edirdi. Lakin Allah Teala Musa peyğəmbərə "onu öldür, ona xəsarət yetir, onu təhqir et, onu pisadlarla çağır" demədi. Firona "sən cəhənnəmlik kafirsən" deməyi buyurmadı. Firona bunlardan heç biri deyilmədi. Lakin biz isə bu alçaldıcı sözləri o kəslərə deyirik ki, onlar heç də Firondan daha pis kimsələr deyillər. Demək ki, bizlər Musa peyğəmbərin yolundan uzaqıq. Biz özümüzə müsəlman deyirik. Halbuki qeyri-müsəlmanları kənara qoysaq, öz qardaşlarımızla Musa peyğəmbərin Fironla danışdığından daha sərt formada danışırıq. Məyər sizin müsəlman qardaşınız kiçik Firondumu? Bunu düşünək və ətrafımızdakı insanlara qarşı kimliklərindən asılı olmayaraq mülayim tərzdə danışaq və beləcə İslam əxlaqını sərgiləyək. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.